Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən Nazirliyin tabeliyində olan Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin 5 nömrəli Tibbi Sosial Ekspert Komissiyasında bir az öncə əməliyyat keçirilib. Bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdürü Fazil Talıbov məlumat verib. Qurum rəsmisi yaxın zamanda bununla bağlı mediaya geniş məlumat veriləcəyini qeyd edib.